Xahiş edirəm, çəkmisinizsə, işıqlandırasınızsa, işıqlandırın. Baş Yəni dediklərimi Baş qorxmadan işıqlandırın. Kimsə məni gəlib evimdən aparası deyil. Şimdi çox qabaq. Və bura üstünə sizə göstərmişdim. Məktəbin əsas binasıdır. İstəsəniz ora da sonra baxarıq. Deməli bura gedir 10 10 nömrəli tam orta məktəb. Bəli. Azərbaycan Respublikası Təhsil Nazirliyi. Ha, birbaşa. Elm və Təhsil Nazirliyi. Aha. Əsas. Bura nədir? Bura da ki, bura məktəbin elə bir belə deyək də, kiçik korpusudur, balaca digər korpus. İbtidai siniflər Aha, üçün, ibtidai hə? siniflər üçün əsasən. Kesin də balaca zəhmət olmasa. Ha, burada ibtidai sinif. İbtidai siniflər üçün. bəli. Bu ibtidai sinif evdir ha bu? Yoxsa məktəbdir? Məktəbdir. Bura məktəbdir. Məktəbdir? Düzgün məktəbdir bura, bəli. Düzgün məktəb. Belə məktəb olar. Vallahi həmən Bu ünvan nə gedir bura? Sultəpə qəsəbəsi. Sultəpə Sultəpə qəsəbəsi. qəsəbəsi 10 nömrəli məktəb. Misal üçün, hər bir dənə məsəl üçün şüşələrə baxın yerdə. Ay yox, şüşə yox qaqa, bu ev evə oxşuyur, nə məktəb? Belə ev məktəb. Düzgün məktəbdir. Aa. Məktəbə bax da. Salam. Salam, salam. Nə tərs? Bura ibtidai siniflər üçün olan yerdir. Yox, orada da var, burada da var. Bura məktəbdir. Bəli, məktəb. Dərs keçilir hə burada. Neçənci siniflərdir bunlar? İndi biz dörddəyik. Dördüncü siniflərdir. Neçə dənə sinif var bu? Bu İki, iki. Göstərən ikinci sinif. iki, Yox, sinif olaraq, yox, sinif otağı kimi 3 dənə. Hə, üç dənə. üç dənə sinif var, eləmi? 10 nömrəli məktəbdir bura. Ha, oldu, oldu dərsimizi keçin. İstilik